Gəlib pulağımızdan qurbağa, nə bilim qurbağa, balası, ilan. İlan, ilan, hər şey çıxır. Ha, bəsləyən yağaşlaşdır, ay Rəhman. Ala, ver, ala. Bu saxla elə. Hodur, bax, ona görə də. Getməyir özə, palçıq dolub. Çox palçıq dolub. Bax, bax, qız, bax. Kənd cəmaatı gəlir 3 gündən, 5 gündən bir təmizləyirik, növbə-növbə. Hələ nə səhəm atıqəndilər orada bax. Yağışağından, su artından gəlib palçıq dolub. Neynə maska, maska var? Mən Elkingildə ilan düşürdü. Ölü ilan, qurbağanın qıçı düşürdü. Mal var, qara var, toyuq, cücə var, hər şeyi su daşıyırıq. Yəni qavlarımız bomboş qalır, suya gedirik, 2 saatlarla gözləyirik suyun yanında, günün altındakı su gəlcək, su dolduracaq. Bakının da xəbəri var hamından. Niyə yoxdur ki, güya bizə artisan keçirdilər, niyə keçmədilər, keçsinlər də. Alıb o cibləri doldurmaqla döyür ki. Deyəndə ki, deyir ki, valla suyun bol yeri sizdədir. İçməli, İçməli sudur mu ki? Belədir bax, neyil, palçıq. Hələ babat gələn vaxtıdır, yağış olanda lap çəpəl gəlir, səpsarı su, lilli, çirkab, belə çəpəl sular gəlir. Hələ indi yağış yoxdur, biraz təmizlik gəlir. Burada bərkə bir 20-30 aylı olar bu vəziyyətdədir. Hər gün su kəsilir, biz kəsiyik, onlar gəlir dav eləyir, biz, onlar aparıb gedir, biz dav eləyirik. Hər bir şey, biz şikayət, bir dəfə şikayət eləmişik icra hakimlə, o da gəldi bizə artizan vurdu, artizanı da 50 metr meç vurdu, vurmadı, çıxıb getdilər, elə də təhvil aldı rayon. Hər il yayda gedib deyirik, deyir su gələcək, olacaq, nə vaxt, nə vaxt olacaq. Hara şikayət eləyirik, kənd sevətinə də demişik, deyir ki, biz bilmərik, deyir, siz deyir, harada deyirsinizsə, mən əgər onu biliyəmsə, mən mütəxəssisinə kiyəm ki, özüm vurduraram da harcızı. Artizan, bizə hocaya qoyurlar ki, deyirlər, gedin, siz yerini deyin, biz də baxaq, görək, hardan lazım deyil ya. Da mən yerini biliyəmsə, biz mütəxəssisini ki, yıx ki, özümüz çəkərik də.